Salam kanalımızın izləyiciləri. Bu gün Abşeron rayonu Masazır qəsəbəsində tam yaşayışlı, hündür bir ərazidə gözəl evimiz satışa çıxıb. Təqdim edək. Həyəti tamet daşlarla üzlənib, kanalizasiya mərkəzli, rahatlıqla avtomobil daxil ola bilər. Yerləşmə yeri çox gözəl bir ərazidə yerləşir. Bütün yaşayış obyektlərinə, məktəbə, marşruta çox yaxın yerləşir. Təxminən 10-11 daş kürsü üzərində inşa olunub, kombi üçün nəzərdə tutulmuş yer. Ev çox keyfiyyətlə tikilib, bura mətbəx hissəsi, döşəmə, monolit, istifoldu, pəncərəsi öz həyətinə baxır. Bura qonaq otağı, kifayət qədər geniş bir otaqdır, pəncərəsi öz həyətinə baxır. Sanitar qovşağı. Nəzərinizə çatdırım ki, evin sənəti paket kupçadır. Bütün kommunallar boşluq, yəni heç bir problem yoxdur. Yataq otaqlarından biri və digər yataq otağı. Hər otağa ayrıca pəncərə düşür. 3 otaqdan ibarətdir evimiz. Təkrar edeyim, yerləşmə yeri çox gözəl bir ərazidədir. Məktəbə, marşruta, bütün yaşayış obyektlərinə yaxın bir ərazidə yerləşir. Qiymət 65 min manata təklif olunur. İnşallah real alıcılara endirim olunacaq. Sağ olun, kanalımıza dəstək olmağı unutmayın ki, belə gözəl ev nümayəndələr sizinlə qarşınıza çıxsın.